Tovuzun dondar quşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın öldürülüb, sonra isə yandırılması ölkə gündəminin əsas müzakirə mövzusuna çevrilib. Hazırda hüquq mühafizə orqanlarına daxil olan qurumlar bu hadisə ilə bağlı araşdırmalar aparılır. Mərhum Nərmin Quliyevanın atası Şərif Quliyev Qafqaz İnfo'ya açıqlamasında bildirib ki, qızı başından vurularaq öldürülüb. Respublika prokurorluğunun əməkdaşları, ekspertlər gəlmişdi. Onların rəhbəri Nadir müəllim özü də bizimlə danışdı. Lazım olan hər şeyi edəcəklərini dedi. Meyit ekspertizadan keçib, üzərindən nümunələr götürülüb. Dəqiq məlumatlar bir müddət sonra ekspertin rəyi əsasında bəlli olacaq. Amma indi ekspert dedi ki, Nərmin başından küt alətlə vurulub, onun izi qalıb. Qızı 3-4 gün öncəyə qədər sağ olub. Güman ki, haradasa gizli yerdə məcbur saxlanılıb. Bədəni demək olar ki, tam yanıb. Heç cənazəsi yumaq üçün uyğun deyil. Qızının meyitini bir saat əvvəl bizə veriblər, indi evə gətirmişik. Nərmini sabah kənd qəbirstanlığında dəfn edəcəyik. Quliyev əlavə edib ki, qızı Nərmin noyabrın 21-i günorta saatlarında itkin düşüb. Lakin axşam saat 21 iradələrində polisə müraciət ediblər. Əvvəl fikirləşdik ki, yəqin nərəsi ilə gedib. Ona görə polisə gec dedik. Amma bu, 47-48 gün ərzində polislər daim bizimlə olub. Hər gün axtarış aparırdıq. Qonşu kəndlərə də axtarışlar gedirdi. Dünən axşam saatlarında qızımın meyti tapıb bizə verdilər. Kömək edən əziyyəti olan hər kəsə təşəkkür edirik. Hazırda istintak gedir. Hələ ki, hər şey qaydasındadır. Tezliklə qızımın qatilinin tapılacağına inanırıq. Hüquq mühafizə orqanlarından minnətdarıq. Quliyev deyib ki, qardaşı və qardaşı oğluna qarşı ittihamlar sadəcə şayədən ibarətdir. Bunlar hamısı yalandır. Mən Nərmini göndərdim ki, qardaşım dildə gödəkçəmi götürsün. O gec gəldiyi üçün arxasıca böyük bacısını göndərdim. Bacısı gedəndə yolda sarı rəngli maşın saxlayıb. Ona deyib ki, gəl səni aparım. Böyük qızım isə maşına minməyib. Həmin maşının Nərminlə rastlaşıb-rastlaşmadığı isə heç kim görməyib. Böyük qızım o adamı tanımayıb. Bizim kənddən deyilmiş. Nərmin isə mənim gödəkçəmi qardaşım gildən götürüb çıxıb. Bundan sonra itkin düşüb və onu görən olmayıb. Bir qızına təcavüz olması ehtimalları ilə bağlı hazırda dəqiq bir söz deyə bilməyəcəyini bildirib. Ekspertlər də bununla bağlı konkret bir söz demədilər. Bu məsələ istintaqın gedişatında bəlli olacaq. Hələ ki, faktla bağlı araşdırmalar davam edir. Bakın üsülü olaraq biz də bu xəbəri gündəmdə saxlayacaq. Nərmin üçün susma deyirik. Əziz izləyicilər, siz də paylaşın. Törədilən cinayətin üstü açılsın və bu son Nərmin hadisəsi olsun. Nərminin qanı yerdə qalmasın.